Müğənni Çınarə Məlikzadənin Qaltasarayın futbolçusu ilə nişanlandığı iddia olunub. RTV olaya istinadən xəbər verir ki, bu barədə rəngarəng səhər verilişində danışılıb. Aparıcı Çınarə Məlikzadəyə redaktorumuz deyir ki, Çınarə Qaltasarayın futbolçusu ilə nişanlanıb. Düzdür, sualını verib. Müğənni isə gülərək, bunu sizə kim deyib? Nə təsdiq eləyirəm, nə də ki inkar. Çünki ürəyim belə istəyir, açıqlama verməyim qadağandı deyə Çınarə bildirib.